Artıq birinci gündür ki, insanlar Fəxri Xiyabana axışırlar. Bugün də səhər saatlarından başlayaraq minlərlə insan Fəxri Xiyabana gələrək milli lider Heydər Əliyevin xatirəsini yad edirlər. Bununla da öz mənəvi borclarını yerinə yetirirlər. Ziyarətçilər arasında hökumət və qeyri-hökumət təşkilatlarının nümayəndələri, eləcə də sadə vətəndaşlar var. Cəmiyyətin ən müxtəlif təbəqələrini təmsil edən və müxtəlif yaşlarda olan insanlar gün ərzində Fəxri Xiyabanı ziyarət edərək Ulu Öndər Heydər Əliyevə hörmət və ehtiramlarını ifadə ediblər. Dövlət Neft Şirkəti Sokarın kollektivi də dünya şöhrətli siyasi xadim Heydər Əliyevin xatirəsini yad edib. Ulu Öndərin abidəsi önünə gül dəstələri qoyan neftçilər dahi şəxsiyyətin ruhu qarşısında baş əyiblər. Bugün hər kəsin qəlbində kədər hissi ilə yanaşı qürur da var. Çünki milli lider Heydər Əliyev bütün azərbaycanlıların qürur mənbəyidir. Və hər bir azərbaycanlı öz qəhrəmanını, müstəqil Azərbaycanın banisini ehtiramlanır. Ulu Öndər, belə tarixdə, belə zəngin siyasətçi bir katib olmayıbdır. Yeganə adamdır ki, Heydər Əliyev Azərbaycan xalqının, nəinki Azərbaycan xalqının, bütün dünya Azərbaycanlıların qəlbində yaşayır, yaşayacaqdır. Mən şəxsən belə düşünürəm ki, Heydər Əliyev aramızdadır. Həmişə də aramızda olacaqdır. Bu günləri hamının vəzifəsi borcudur ki, onu yəni qeyd etməmək olmaz, onu yaddan çıxartmaq olmaz. Vəzifəmizdir. Onu hər dəqiqə qəlbimizdədir. Bugün bizim üçün çox ağır bir gündür. Dekabrın 12-sində dünya şöhrətli siyasi bir xadimi biz itirmişik. Amma itirmişik deyə bilmərəm ona görə ki, onun qurduğu, təməlini qoyduğu bu dövlətimizin, Azərbaycanımızın bu günləri inkişaf etdirən İlham Əliyev cənabları var. Bu günləri biz onun qurduğu, yaratdığı dövləti inkişaf etdiririk. Onun dediyi sözləri, onun qoyduğu qanunları biz davam etdiririk. Azərbaycan xalqı və milyonlarla insan bugün öz liderinin anım gününə gəlir, onun öz əzəmətinə, öz qüruruna, özünün ehtiramını bildirir. Bu öndərimiz Azərbaycan xalqını dünyaya tanıtdırdı. Milyonlarda dünyanın gözü qarşısında Azərbaycan xalqının birliyini yaratdı. Dünyada Azərbaycanı ucaltdı. Müasir, müstəqil, demokratik, dinamik inkişaf edən, siyasi cəhətdən sabit, iqtisadi cəhətdən qüdrətli bir Azərbaycan qurdu. Biz xoşbəxt xalqıq ki, bizim belə dahi liderimiz var. Milli lider Heydər Əliyevi anmaq üçün Azərbaycanın bölgələrindən Bakıya üst tutanlar da var. Heydər Əliyevlə xatirələri bölüşüb qurtarmaq mümkün deyil. Onun o qədər həyatımızda xatirələr var ki, hara baxsan onun qurduğu, yaratdığı, özündən sonra o qədər iz qoyub gedib ki, xatirələr bölüşüb tam qurtarmaq olmaz. Hətta mən onun haqqında 5 ciddi sönməz günəş poeması yazdım. Yenə xatirələrim orada tam dolu qurtarmadı. Odur ki, bugün bizim qürur günümüzdür. Burada bizim qürur yerimizdir ki, bizim belə bir böyük şəxsiyyətimiz var. O, Azərbaycanı qurdu, tezdən yaratdı və böyük bir oğul yetişdirdi, qoydu onun siyasətini, yəni siyasi kursunu davam etdirmək. Ona görə bugün biz fəxr edirəm ki, mən də Azərbaycan vətəndaşı kimi Gəncədən gəlmişəm ki, bu xalqın bu qüruru günündə xalqın səsimi xalqın səsinə qatım. Dünya şöhrətli siyasi xadimin vəfatından 13 il keçməsinə baxmayaraq, o bütün Azərbaycan xalqının qəlbində yaşayır. Sürəyə Qulyeva, İlkin Şəfiyev, Əli Surxayoğlu, Ruslan Cəfərov, CBC.